Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Naxçıvanda iki prokuror vəzifəsindən azad olunub. Əmri prokuror Kəmran Əliyev imzalayıb. Onlardan biri Naxçıvan prokurorluğunda İstintaq Şöbəsinin rəisi İlqar Əskərov, digəri isə tədqiqat və əməliyyat axtarış fəaliyyətində qanunların icrasına nəzarət şöbəsinin böyük prokuroru Əsrafil Əskərovdur. Bununla yanaşı, prokurorluğun daxili işlər orqanlarının istintaq, tədqiqat və əməliyyat axtarış fəaliyyətində qanunların icrasına nəzarət şöbəsinin rəisi Ramal İbrahimov həmin şöbənin böyük prokuror vəzifəsinə təyin edilib. Vüqar Həsənov isə həmin şöbədə əməliyyat axtarış fəaliyyətində qanunların icrasına nəzarət şöbəsinin rəisi vəzifəsini icra edəcək. Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Ərəbiyengicə kəndi ərazisində Araz çayının yeri dəyişdirilərək Talıbovun İrana hədiyyə etdiyi 30 hektar torpağın Google Earth görüntüləri açıq şəkildə göstərir ki, 2019-cu ilədə Azərbaycanın ərazisi olan və Şərurlular tərəfindən istifadə edilən otlaq sahələri İrana keçib. Bunu hüquqşünas Ələsgər Məmmədli sosial şəbəkə hesabında yazıb. İran tərəfi Arazın əsas axınının yatağının üzərini doldurub. Həmin əraziyə körpü salıb və Azərbaycan tərəfin otlaqlarını qazaraq yeni axıntıya yer yaradıb. Bu, konstruksiyon cinayətdir və dərhal baş prokuror bu məsələni nəzarətə götürüb, peyk görüntülərini, xüsusilə 2019-dan sonrakı dövrləri incəliyib, insan müdaxiləsini aydın sübut etməli və bu ərazilər əvvəlki 2019-cu ildəki yerinə qaytarılmalıdır deyə o bildirib. Qeyd edək ki, Dövlət Sərhəd Xidməti açıqlama verərək bu ərazilərdə Araz çayının məcrasının dəyişdiyini vurğulayıb. Naxçıvanın doğum mərkəzindən şikayətlərin ardarası kəsilmir. Şikayətçilərin gündəlik Naxçıvana verdiyi məlumata görə, Naxçıvanın doğum mərkəzində həkimlər daha çox pul alsınlar deyə normal doğuşdan imtina edib GSR əməliyyatı təklif edirlər. Bu əməliyyatı etmək üçünsə xəstələrdən 1000 manat pul tələb olunur. Təklif olunan pulu ödəməyənlərə doğuşdan sağ çıxmayacaqları ilə bağlı xəbərdarlıq edilir. Bu səbəbdən xəstə yaxınları məcbur qalaraq məbləği ödəyirlər. Xəstələr deyir ki, bu məbləğ birbaşa xəstəxananın baş həkimi, Ailə Məclisin sədri Azər Zeynalovun yaxını Kəmalə Qurbanovaya ödənilir. Xəstəxanada icbari tibbi siğorta isə ümumiyyətlə keçərsizdir. Bəzi dərmanlar dövlət hesabına olmasına baxmayaraq xəstələrə baha qiymətə satılır. Gündəlik Naxçıvana məlumat verən xəstələrdən biri Rəna Muradova deyir ki, GSR əməliyyatı üçün ondan 850 manat pul aldılar. O iddia edib ki, əməliyyatdan imtina edən xəstələrə normal doğuş iynələri vurulub, qəsdən öldürürlər. Digər bir şikayətçi Zeynəb Məmmədova isə bildirib ki, kəskin sancılar olmağına baxmayaraq xəstələri soyuq havada saatlarla qapıda gözləməyə məcbur edirlər. Onlar deyirlər ki, iş saatı 9-dan başlayır. Buna görə də xəstələri xəstəxanaya qəbul etmirlər. Xəstələr həm də deyirlər ki, doğuş zamanı qana ehtiyac olduğu-olmadığı xəstələrdən 50 manat qan pulu alırlar və xəstə yaxınlarını qan verməyə məcbur edirlər. Həmin qanı isə bir başqa xəstəyə satırlar. Xəstələr deyir ki, həkim Kəmalə Qurbanova xəstəxanaya baş həkim gələndən öz bildiyini edir və 10 ildir ki, xəstəxananı qəssabxanaya çevirib. Naxçıvanın Nazirlər Kabineti vaxtikən özünün qəbul etdiyi bir sıra qərarları və qaydaları ləğv edib. Nazirlər Kabinetindən verilən məlumata görə bundan sonra gömrükdən yanacağın keçirilməsi, sürətli poçt xidmətinin göstərilməsi, avtobus marşrutlarında sərnişin daşıma tariflərinin müəyyən edilməsi Azərbaycanın müvafiq dövlət qurumlarının qaydalarına uyğunlaşdırılacaq. Eyni zamanda Əsabi Kəf ziyarətgahının ştat cədvəli ləğv edilib. Ədliyyə Nazirliyinin nigah evlərinin və qeydiyyat şöbələrinin ştat cədvəlinə isə dəyişikliklik edilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 19-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən buludlu olacağı, arabir tutulacağı, yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Arabir güclənən cənub küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 2-5, gündüz 10-15 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunundan 759 mm civə sütununa enəcək. Nisbi
rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti olacaq. Gecə və səhər dağlıq rayonlarda yollar buz bağlayacaq. Bax belə bugünlük və bu saatlık bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.